İmam Əmir əl-Möminin Əli əleyhissalam Ammul Filin 30-cu ilində Peyğəmbərin hicrətindən təqribən 24 il əvvəl Rəcəb ayının 13-ü Kəbə evində dünyaya göz açmış, 40-cı hicri qəməri ilinin Ramazan ayının 21-də Küfə şəhərində şəhadətə çatmışdı. Müqəddəs məzarı Nəcəf şəhərindədir. Atası Əbu Talib, anası Fatimə Əsəd qızıdır. İmam Əli uşaqlıq dövrünü Peyğəmbərin evində keçirmişdi. Atası Əbu Talibin əhli əyalı böyük və güzaranı çətin olduğundan, Peyğəmbər onun övladlarından birini öz evinə aparmaq istəmiş və Həzrət Əlini götürmüşdü. Peyğəmbər bunu Əbu Talibin ona yetim və ata-anasız qaldığı zaman etdiyi yaxşılığın müqabilində bir növ kömək hesab edilmiş. Əslində bu iftixarın Həzrət Əliyə nəsib olması Allahın iradə və istəyi ilə olmuşdu. Elə bir iftixar ki, Fatimədən başqa heç kim ona şərik ola bilməmişdi. Peyğəmbər İmam Əlini öz öhdəsinə götürərək buyurmuşdu: "O kəsi seçdim ki, Allah Taala da onu mənim üçün seçmişdir." İmam Əli öz xilafəti dövründə Qasiyə xutbəsində uşaqlıq illərinin tərbiyəsinə işarə edərək buyurmuşdu: "Siz, Peyğəmbərlərin səhabələri, mənim Peyğəmbərlə yaxın qohumluğumu və mənim onunla olan xas mövqeyimi yaxşı bilirsiniz. Bilirsiniz ki, mən uşaq olarkən Peyğəmbər məni öz qucağına alıb, bağrına basar və məni öz yatağında yatızdırardı. Belə ki, mən onun bədəninə yapışaraq onun iyini hiss edərdim. O mənə yemək yedizdirərdi. Mən anasının ardınca düşən uşaq kimi həmişə onun ardınca düşərdim. Gündə bir əxlaqi məsələni mənə öyrədər və tapşırardı ki, ona riayət edim." Peyğəmbər-i Əkrəm Peyğəmbərliyə seçilməzdən qabaq ilin bir ayını Hira mağarasında keçirər və bu bir ayı ibadətlə məşğul olardı. Bir ay başa çatdıqdan sonra əvvəl gəlib Kəbəni təvaf edər, sonra evə qayıdardı. Tarixi faktlardan məlum olur ki, Peyğəmbər İmam Əliyə olan xüsusi əlaqəsinə görə onu da özü ilə Hira mağarasına aparardı. Vəhiy mələyi Cəbrail ilk dəfə Hira mağarasına gəlib, Peyğəmbərin Allah Taala tərəfindən Peyğəmbərliyə seçilməsi xəbərini çatdıranda, İmam Əli də o həzrətin yanında idi. Peyğəmbər Mədinəyə hicrət etdikdən sonra müşriklər və yəhudilərlə bir çox müharibələr aparmışdı. Bu müharibələrin 27-sinə böyüklü-kiçikli Peyğəmbərin özü rəhbərlik etmiş və 27 döyüşün 26-sında İmam Əli iştirak etmişdi. Təkcə Təbuk döyüşündə İmam Əli iştirak etməmişdi. Onda da Peyğəmbərin əmri ilə Mədinədə qalmışdı. Çünki münafiqlər Peyğəmbərin Mədinədə olmamasından istifadə edib, şəhərdə çevriliş edə bilərdilər. Buna görə də Peyğəmbər İmam Əlini Mədinədə saxlamışdı ki, münafiqlərin çevrilişinin qarşısını alsın. İmam Əli Peyğəmbərdən sonra İslam hökumətini idarə etmək üçün ən səlahiyyətli şəxs olmuşdu. İslam aləmində Peyğəmbərdən başqa heç kəs fəzilət, təqva, fiqh, hökumət, qəzavət, Allah yolunda cihad və bu kimi gözəl xüsusiyyətlərdə İmam Əliyə çatmazdı. Məhz bu üstünlüklərinə görə İmam Əli dəfələrlə Allah və Peyğəmbər tərəfindən müsəlmanların gələcək rəhbəri təyin olunmuşdu. Qədirxum hadisələri də rəsmi olaraq təsdiqləndi. Amma Peyğəmbərin vəfatından sonra xilafət yolu tamamilə dəyişdirildi. Əbu Bəkir xilafət kürsüsündə əyləşdi. Ondan sonra Ömər, sonra da Osman hakimiyyətə gəldi. İmam Əli 25 il siyasi səhnədən və İslam hökumətinin idarə işlərindən uzaqlaşdırıldı. 3-cü xəlifə Osmanın maliyyə pozğunluqları, Beytulmalı qeyri-şəri yollarda istifadə etməsi, Bəni Üməyyə qəbiləsindən və öz qohumlarından olan nalayiq və səlahiyyətsiz şəxsləri vəzifəyə gətirməsi, mühacir və ya ənsardan olan səlahiyyətli şəxsləri işdən uzaqlaşdırması
və dövlətin bütün işlərini Bəni Üməyyənin ixtiyarında qoyması cəmaatı qəzəbləndirmişdi. Osman ləyaqətsiz icra başçılarının dəyişdirilməsi ilə bağlı cəmaatın şikayətlərinə baxmadığına görə, nəhayət cəmaat onun hökumətinin əleyhinə qiyam qaldırdı. Bu qiyam Osmanın ölümü ilə nəticələndi. Sonra cəmaat İmam Əliyə beyyət etdi. İmam Əlinin hakimiyyətinin əsl ədalət əsasında idarəsinə bir sıra şəxslər dözə bilmirdilər. Beləliklə də onlar İmam Əlinin hökuməti qarşısında müxalif bir cəbhə yaratdılar. Bu müxalifət sonda Naqisin, Qasitin və Mariqin döyüşləri ilə nəticələndi. Naqisin döyüşü və yaxud Cəməl döyüşü. Naqisin ərəb sözü olub, əhd peymanlarını pozanlar mənasını bildirir. Bir qrup İmam Əliyə beyyət etdikdən sonra beyyətini pozub o həzrətin üstünə qoşun çəkdilər. Təlhə və Zübeyr onlara başçılıq edirdi. Təlhə və Zübeyr İmam Əliyə beyyət etdikdən sonra o həzrətdən Bəsrə və Küfə şəhərlərinə vali, başçı təyin olunmalarını istədikdə İmam onların bu istəyi ilə razılaşmadı. Nəhayət, onların hər ikisi ümrə həcci bəhanəsi ilə Məkkəyə yola düşdülər. Məkkədə Bəni Üməyyə tərəfindən qarət olunmuş Beytülmaldan istifadə edərək ordu yaradıb, Ayşə ilə birlikdə Osmanın qisasını almaq bəhanəsi ilə Bəsrəyə üst tutdular. Bəsrəni öz əllərinə keçirdilər. İmam Əli bu hadisədən xəbərdar olub, onları aradan götürmək məqsədi ilə ordu ilə Bəsrəyə tərəf hərəkət etdi. Bəsrə yaxınlığında qızğın döyüş nəticəsində İmam Əli qalib gəldi və Naqisin zümrəsi məğlubiyyətə uğradı. Bu döyüş hicrətin 36-cı ilində baş vermişdi. Qasitin, haqdan dönmüşlərin döyüşü və yaxud Siffeyn döyüşü. Muaviyyə hələ İmam Əli xəlifə olmazdan neçə il qabaq, Şamda özünün xəlifə olması üçün bir sıra hazırlıqlar görmüşdü. İmam Əli xəlifə olan kimi, Muaviyyənin işdən kənarlaşması əmrini verdi. Muaviyyə Osman tərəfindən Şama vəli təyin edilmişdi və onun bir an belə işdə qalmasına razılıq vermədi. Muaviyyə də imamın əmrini qəbul etmədi. Müsəlmanların xəlifəsi İmam Əli Cəməl döyüşündən sonra Cərir ibn Abdullahı Muaviyyə ilə müzakirə etmək və ondan beyyət almaq üçün Şama göndərdi. Muaviyyə bu dəfə də təslim olmadı və hətta Osmanın qisasını almaq bəhanəsi ilə İmam Əli ilə döyüş elan etdi. İmam Əli məcburiyyət qarşısında qalıb döyüşə hazırlaşdı. Böyük bir ordu ilə Küfədən hərəkət edib Siffeyn çölündə Muaviyyənin ordusu ilə üzləşdi və beləcə iki ordu arasında ağır döyüş baş verdi. Döyüşdən bir neçə gün sonra İmam Əlinin ordusu qələbəyə bircə addım qalmış, Əmir ibn As məğlubiyyətdən qurtulmaq üçün hiləyə əl atdı və Quran-ı Kərimi nizələrin ucuna taxaraq İmam Əlinin ordusu arasında ixtilaf və təfriqə saldı. Muaviyyənin ordusundan 500-ə yaxın döyüşçü Quranı nizələrə taxıb, sıralarını Quranla bəzəyərək belə fəryad etməyə başladılar. Ey İraq əhli, bizimlə sizin aranızda hakim Allahın kitabıdır. Hər iki tərəf döyüşdən əl çəkib, Quranın hökmünə təslim olsun. İmam Əlinin ordusu bu səsləri eşidib, nizələrə taxılmış Quranları gördükdə, çoxları aldanaraq, o həzrətə dedilər, Muaviyyə düz deyir və səni Allahın kitabına dəvət edir. Onun dəvətini qəbul et. İmam Əli buyurdu. Döyüşə davam edin. Müqavimət göstərin ki, qələbə yaxındır. Onların dəvətinə itinad etməyin ki, hilə və məkirdən başqa bir şey deyil. Mən onlarla məhz Quranın hökmünə qarşı olduqlarına görə döyüşürəm. Mən onları sizdən yaxşı tanıyıram. Əmir ibn Asın hilə və məkri öz işini gördü. İmam Əlinin ordusundan 10 minə yaxını döyüşdən əl çəkib atəşkəslə razılaşdı
və Şamlıların istəyinə müsbət cavab verdi. Əşəs və tərəfdarları əllərində silah o həzrəti müqabilində dayanıb dedilər: onların dəvətini qəbul et. Əks təqdirdə Osmanı öldürdüyümüz kimi səni də öldürərik. İmam Əli öyüd nəsiyyət etsə də, onlara azacıq belə təsir göstərmədi. Və nəhayət, məcburiyyət qarşısında qalıb həkəmiyyət məsələsinə razılıq verdi. Qərar oldu ki, müharibəyə son qoyulsun və hər iki tərəfdən bir nümayəndə seçilərək, məşvərət arasında müəyyən bir zaman və məkanda, ümumi məclisdə və hər iki ordunun böyükləri qarşısında mühakimə yürüdərək İslam ümmətinə rəhbər təyin etsinlər. Muaviyyə mühakimə üçün Əmr ibn Ası təyin etdi. İmam Əliyə atəşkəs və həkəmiyyət məsələsini qəbul etdirən, sonradan da Xəvaric adını daşıyan müxaliflər isə Əbu Musa Əşərini təyin etdilər. İmam Əli onun bu işə ləyaqət və səlahiyyətli olmadığını bildirib, İbn Abbası, yaxud Malik Əşləri və yaxud da Əhnəf İbn Qeysi mühakimə üçün təyin etsə də, o həzrətlə razılaşmadılar və Əbu Musa Əşərini seçdilər. Bir sözlə, danışıqlar zamanı Əmir ibn As hiləgərliklə Əbu Musa Əşəriyə başa salır ki, İslam ümməti iki nəfərin, Əli və Muaviyyənin üstündə bir-biri ilə müxalifətə qalxmışdı. Gəl sən Əlinin nümayəndəsi kimi Əlini xilafətdən kənarlaşdır. Mən də Muaviyyənin nümayəndəsi kimi Muaviyyəni xilafətdən kənarlaşdırım. Sonra müsəlmanlar yığışıb özləri yeni bir xəlifə təyin etsinlər. Əbu Musa Əşəri Əmr ibn Asın hiləsinə aldanıb onunla razılaşır. Hər iki tərəf bu nəzərin elan olunacağını qərar verir. Mühakimə üçün təyin olunmuş vaxt gəlib çatdıqda, Əmr ibn As hiləgərliklə Əbu Musa Əşəriyə deyir: minbərə birinci sən çıx, çünki sən Peyğəmbərin səhabəsisən. Mən səndən qabağa keçə bilmərəm. Məclisdə iştirak edən İbn Abbas Əbu Musa Əşəriyə deyir: qoy öncə Əmr ibn As nəzərini desin, yoxsa o səni aldadacaq. Əbu Musa Əşəri İbn Abbasın sözünü qəbul etməyib, minbərə çıxır və cəmaatın hüzurunda belə deyir: biz məşvərət və araşdırmalardan sonra belə qənaətə gəldik ki, həm Əlini, həm də Muaviyyəni xilafətdən kənarlaşdırıb, xəlifə seçimini müsəlmanların öhdəsinə qoyaq. Buna əsasən, mən bu üzüyü barmağımdan çıxardığım kimi, Əlini də xilafətdən kənarlaşdırıram. Ondan sonra Əmr ibn As minbərə çıxıb deyir: o Əlini xilafətdən kənarlaşdırdı. Mən də onu xilafətdən kənarlaşdırıb, bu üzüyü barmağıma taxdığım kimi, Muaviyyəni xilafətə təyin edirəm. Beləliklə Əmr ibn As Əbu Musa Əşərini aldadıb, Muaviyyəni xəlifə elan etdi. Qasitin döyüşü Hicrətin 37-ci ilində baş vermişdi. Bu döyüş tarixdə Siffeyn döyüşü adı ilə məşhur olmuşdu. Mariqin döyüşü və yaxud Nəhravan döyüşü. Yolunu azmışlar İmam Əlini Əbu Musa Əşəri ilə Əmrasın danışıqlarına razı olmağa, həkəmiyyətə məcbur etmiş dəstədir. Danışıqlardan bir neçə gün sonra bu dəstə öz işlərindən peşman olub, İmam Əlidən danışıqların nəticəsi ilə razılaşmamasını istədilər. Ancaq İmam Əli elə bir şəxs deyildi ki, öz əhdinə vəfasız çıxsın və peymanı pozsun. Bu dəstə işi belə görüb, İmam Əliyə qarşı ordu toplamağa başladı və Hicrətin 38 yaxud 39-cu ilində Nəhravan adlı bir yerdə o həzrətlə həmin dəstə arasında döyüş baş verdi. İmam Əlinin ordusu bu döyüşdə də qalib gəldi. Ancaq kin-küdurət yenə ürəklərdə qaldı. Nəhayət 40-cı Hicri ilinin Ramazan ayının 19-unda İbn Mülcəm namazda səcdə halında İmam Əlinin başını zəhərli bir qılıncla yaraladı. Bununla da o həzrət 2 gün sonra Ramazan ayının 21-də 63 yaşında ikən şəhadətə getdi və Nəcəf Əşrəf şəhərində torpağa tapşırıldı.